saat 21:00'a yaxın Nadir Səlifov, mən və onun bir çox yaxın adamı, otelin restoranında idi. Çoxlu qonaq var idi. Heç nə təhlükədən xəbər vermirdi. Axaraz xəbər verir ki, bunu Virtual Azorqa qısa müsahibəsində avqustun 20-sində Antalya'daki dəbdəbəli oteldə öldürülən, kriminal aləmdə Lotu Quli ləqəbi ilə məşhur olan Nadir Səlifovun yaxın qohumu deyib. Həmin yaxın qohum dəhşətli cinayətin yeganə şahidi olduğu bildirilib. Onun sözlərinə görə tanınmış kriminal avtoritet və onun yanında güllələyiblər. Şam yeməyi başa çatdıqdan sonra Quli mühafizəçiləri ilə birlikdə öz otel nömrəsinə yollandı. Daha sonra restoran VIP sektorunda kart oynamağı təklif etdi. Mən restorana indim və onu gözlədim. Daha sonra Quli özü də gəldi. Onun böyük mühafizə dəstəsi vardı. Lakin hamısı silahsız idi və dəhlizdə dayanmışdılar. Həmin sektorda biz ikimiz idik. Heç kim yox idi. Birdən Xan içəri girdi. O bizim masaya yaxınlaşdı. Əlində barsetka vardı. Ağlıma da gəlməzdi ki, barsetkanın altında əlində tapanca tutub. Nadir Səlifovun qohumunun sözlərinə görə, qatil Lotu Qulinin və onun oturduğu masaya yaxınlaşaraq Səlifova 4 dəfə ateş açıb. Birinci gülləni başına, İkincisini boynunun arxasına, sonraki ikisini isə kürəyinə vurub. Hər şey elə gözlənilmədən və tez baş verdi ki, mən gözlərimə inanmadım. Mənə elə gəlirdi ki, bütün bunlar gerçək deyil. Lakin Quli jurnal masasının üstünə yıxıldı. Qohumunun sözlərinə görə, Nadir Səlifova Beretta markalı tapancadan atəş açılıb. Nadir Səlifovun qohumu iddia edir ki, işini gördüyünə əmin olan Xağan Zeynolov qaçaraq dəhlizdən çıxıb və Lotu Qulini güllələdilər deyə qışqırmağa başlayıb. Bir neçə saniyə sonra Qulinin təxminən 10 silahsız mühafizəçisi bizim otağa cumdu. Biz onu deyə bildim ki, Səlifovu Xan Əhmədlinski vurdu. Nadir Səlifovun qohumu deyib ki, Xağan Zeynolov qanuni oğrunun əhatəsinə bir il əvvəl daxil olub və möcüzəvi şəkildə Lotu Qulinin etibarını qazana bilib. Şəxsən mən ona şübhə ilə yanaşırdım. Mənə aydın deyil ki, Quli kimi təcrübəli bir adam cəmi bir il əvvəl etibarını qazanan təsadüfi bir şəxsi necə öz yaxın ətrafına buraxmışdı. Xağan Zeynolov, məşhur Bakı zərgəri Dəyanət Zeynolovun oğludur. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.